Haşimigil buyurdular ki, biz siz üçün o kasıbla dövlətli məsələsini ərz eləyək. Amma ki, mən sizdən xahişim budur ki, siz ağalar, maşallah, basəfa, səmimi və Asiyaməş də öz söydüyü yoldaşlarını çağırıb, məhfilimizdə olan hünərməndilərimizin sağlığına, Hacıbəyə qəşəng oxudular, yoldaşlardan oynadılar. Hər kəs hünəri söyər, hünərməndi söyər. Azərbaycanın qarlı səhəndi ilə Savalanının sağlığına bir gözəl çəpi çalsın. Yoldaşlar, öz rəsmimizdir, öz yaşayışımızdan danışırıq. İki dənə məsələ aradan getməyəcək. Hansı qanunda gəli gəlsin. Bir partibazlıqdır, bir təbizdir. Bu ikisi qalandır bax. Heç kəs bunu ayadan apayanmaz. Pulun olsa qucaqlayacaqlar biləvi, elə nazla sayarlar adamı. Amma gördülər ki, yoxsulsan, yavaşcana cırarlar. Elə hər zad onadır bax. Əgər desən də sabit elərəm biləvə. Məsəl fərz eləyik ha. İndi bu bərnaməni biz burada oturmuşuq. Maşallah hamı mobl üstə, qəşə fəş, luster, ev böyük filan. İndi elə bu cür biz gedək Talıqanın başında Zorabada. 60 metr həyətdir, 14 başdılar. Bir belə də qonağa çağır olaraq. Elə hey öz bir çağışmışsınız, əkiləsiniz. Hə də. İndi gələk bu yanın vəsətində də bir pası ola. İstəxr ola, aşağıda sonu ola. İstəxr ola. Bir mayoylu doyda şizə vurasınız. Zərər eləməz bilirsə. Fəqət hoğlunu salın çiynüzə soğuq vurmasın bilirsə. Ha, ha. Ha, Ali bala hayan nasan. Bəli. Elə hər yanda bu bucu işləyəcək. İndi gəlirik bu, ölüm həqdir, hamı öləcək. Heç də da inanmasınız, ölümə inanmışıq. İnna lillah və inna ileyhi raciun. İndi gəlirsiniz, həman məsələni piyadə eləyək. Bir nəvənin atası 120 sinində cavan dünyadan gedib, dədə nə dədə. Başın qoyub yeyə, uşaqlar səhər sama, həyəsi 50 milyon nəğ böləcəklər. Cana, Allah bu dədələrdən bizə də qismət eləsin. Hələ təzə bəxşinamə gəlib, əgər karimətlərdən ölüb, ölüsüz ad olsa, Allah şəhridardan götürəcəklər. Da 17 min mən hüquqla ölü yığışdırma olmaz. Heç müddət dəftər pulunu görmük. İndi Azan dünyadan gedib, dövlətli fikirli olay, 3 dənə uşağı olay, o bir dənə də axirdə biduni gömrük varid olub. 2 oğlan bir qız, döhdük, mühəndis. O da əksərən elə Asiyaməç oxuyan riştədən oxuyarlar, hüquqdan. Ondan sonra da döhtüdülər də. Və heç oğulların əsən dədənin malına ehtiyac yoxdur. Hamısı lode, kəpiş, kürə, əmmən nüvətdə bağ, çayxana, vila. Tehranda nə belə də, o biri, hu, yahu, işte nə. İndi də bu nəzər əli var. Əmi bazarında 2 dənə qızıl fürüş dükkanı, Müzəffərəkiyyədə timsə, indi bir o işi qoyurlar yeyinə. Azan getdi, rəsmi başlandı. Qəbristandan düşdülər işə. İndi qəbristanlıqlar da elə xiyar kimin olubdu. Nol, mümtaz dərəcəyik. Gözdən bu şeyin buyda ağlayır. Eyvay Azan, deyə ağlama, gəl dəftərə. Gəl dəftərə, sənin adı yazım, görüm nə var nə. Ağa, bəli, eyvay, ağlama oğul, sən nənəm. Bu rəhmətliyi biz toypağa qoyacağıq, kərpicə qoyacağıq. Ha, o nə mənədir? Deyir, toypağa qoysaq 10 min, kərpicə qoysaq 15 min, o başa qoyulasaq 25 min, bu bərə qoyulasaq 70 min. Yubanma tez o. Elə bir çarra biləsəndə tükan sahibli verirlər. Hə də, öldü, qutuldu da, sox yerə getsin də, ha. Ya o başa qoyulur, ya bu başa yox. Əməl məsələdir. Onun əməli hesabdır. Özü ilə nə əməl apayacaq, neyniyib. Allahın maylab gətirib, qızıldan da tabut düzəd, olay havadır, əməl. Qəbristandan çıxana kimi 100 düşdülər. İndi gəliblər Əyşəxan tapala, Mətda tapala, bizim dilimiz, məscid, ağa, bunlara göyəcəyik. İndi bir o gəliblər. Bu Əyşəxandan bir iddəsi var, yaxşı oğlandılar, İmam Hüseynçidirlər, qəşəng də oxuyarlar. Amma bir iddəsi dolarçıdırlar, valla. Hələ gənə Təbriz, Tehranda 60 min, 80 min. İndi bir o, uşaqlar geyiblər, Əyşəxan da valla, geyiblər, geyiblər, bu dolayçıların əlinə düşüblər. Salamünaleyküm, halınız yatdı, çox məmnun, mersi filan. Bir zəhmət, bizim Azam fövt eləyib sabahlama 2-dən det yarıma məscidimiz var. Təşrifat yazır filan, görürsən, hansı məsciddəsiz? Deyir, şəhididir, hə, hoş, hoş. Şəhididir, Əngəşdir, Tubayadır, Məğbərədir, Şəbandır. Kuyvəliyəs məscididir. Bunlar hamısı dolayçıların məscididir. Hə? Bizim olaya çay pulusuna da düzmüş. O yan bu yan zülmü şəxsi. Vallah mənim yeyimə gələn, mənə olmasa yoldaşımı qoyum, şəhidini eşidəcəmin məsələni istəyizələ. Hədiyyəsi də neçəsə təqdim elə. Vallah nə mənə məhəbbət hiss edin də 17 minə gedik. 2000 Quran paylayanın 15 min də özünün. Hələ şahsı düzəldəcəksən. Giybox saçacaqsan, matoy təmiyə eləyəcəksən, bir insafın. İndi ölü sahab neynəsin, tutmasın, bir dənə Quran navağı qoysun, olmaz bu cəmaatın ağzını bağlayanmasan. Dəday belə mal qoydu, ola bir təziyə tutmadılar. Bu da cəmaatdır ha. Olsun ha, eybi yoxdur. Deyə apay tök şumarə hesabımız var, banca fişin gəti. Şumarə getdi, fiş gəldi, indi məscid. Astanadan fəş salıbla keçib piyadərovdan çıxıyavana. 2 dənə dejban, intizamı, həvayı, dəryayı, zəmini. Elə bir padıqanlı bir də rejə keçəcəklər. Kürəkəndən, bəli, biri timsaldır, o yollayıb. Biri bacanaq, niri, həvayı da o yollayıb. Batsa, rəs intizamı da o yollayıb, belə ha. 3 nəfər çay verək, 3 nəfər başmaq süddə, 3 nəfər çay balday. Ast. Məscidin o astanasında, vaş, vaş. İstil məcməyə qoyarlar. Rütəb xurma çaydan çıxarlarlar, içinə giydəkan qoyarlar. Başlığa dolanım, xurma, giydəkan. Bunlar əsabı düzəldən bir şeydirlər. Mən özüm o məcmənin yanına 6 dəfə dabanımı çəkərəm. 9 dəfə əncimi, 6 dəfə dabanım. Ondan 1 kilo yeməsən rəhmətli getməz beşdə. Çiğdəkən xuymadır valla. Hə? 2800 mən çiğdəkən kilodur. Xurma 600. 1 kilo yiysən göy haya vuray. Məscidin qabağına gələn maşınla dəvə, devo, Ozumobil, nəm, o Mitsubishi, o taza o Megovlaydan, Hyundai, Vego, Mego, Renault Peykan gəlməz oya. Onda görsən bir dənə benzi saxladı, mitalı şişə çəməni, ranəndə qapını açdı, Hacı yapışıb əlindən. Hacı düş gəl. Hacı da bir Alman ləbəda başında bir çəli əlində, yavaş piyadərodan geç, yıxılasan gəni var. Qoy bir yedim, Hacı Mahmuda bir dua verəm, məhlə billə bir. Seyf vura vura palı. Gələn həftədə onun növbəsidir. Ha, pərvəndə şihdədir, o da gedəcək. Axşam çağmada gözəllər Şama, Vənək, Hacı Əli Rıza. Tazalıqda önəmə o barış fələkəsində bir tava kebabı var. Göy göz payviz. Vaş vaş. Əmbidəsinə çöyürlər o şişlər. Şiş doluyur ha. Bu uzunluqda 120 boydu. Da əliyeyi qalmır, əmbi ilə çöyürlər qazın üstündə. Özündə nə peluzula, addan ya quşbaşı, nə filan şişli, lik, lik. Şiş, lik. Lik. Lik.